Yay fəslində bir neçə tələbə qatar, təyyarə və qayıq ilə səyahət edib. Bu qrafik hər nəqliyyat vasitəsindən neçə tələbənin istifadə etdiyini göstərir. Gəlin baxaq. Şərtdə deyilir ki, 5 tələbə qatarla, 10 tələbə təyyarə ilə, 2 tələbə isə qayıq ilə səyahətə çıxıb. Qayığa nisbətən təyyarə ilə nə qədər çox tələbə səyahət edib? Deməli, 10 tələbə təyyarə ilə, 2 tələbə isə qayıq ilə səyahətə çıxıb. 10, 2-dən nə qədər çoxdur? 10-dan 2 çıxmaqla cavabı tapa bilərik. 10 çıxılsın 2, 8-ə bərabərdir. Qayıq ilə müqayisədə təyyarə ilə 8 tələbə çox səyahət etmişdir. Siz bunu qrafikdə də görə bilərsiniz. Qayıq ilə səyahət edən 2 tələbədən təyyarə ilə səyahət edən 10 tələbə səviyyəsinə çatmaq üçün 1, 2, 3, 4, 5, 6, 7, 8 tələbə əlavə etməlisiniz. Deməli, təyyarə ilə gedənlər qayıqla gedənlərdən 8 nəfər çoxdur. Gəlin davam edək. 3 it həyətdə sümük bastırıb. Bu qrafik hər itin neçə sümük bastırdığını göstərir. Birinci it 10, ikinci it 3, üçüncü it isə 7 sümük bastırıb. Bəs ikinci it birincidən nə qədər sümük az bastırıb? Belə ki, ikinci it 3 sümük, birinci it isə 10 sümük bastırmışdı. 3 ondan nə qədər azdır? Ondan 3-ə çatmaq üçün 7 vahid aşağı düşməlisiniz. 10 çıxılsın 7, 3 edir. Və ya 10 çıxılsın 3, 7-yə bərabərdir. Deməli, 1, 2, 3, 4, 5, 6, 7. Deməli, ikinci it birincidən 7 sümük az bastırıb. Fərq 7-dir. Gəlin daha bir nümunəyə baxaq. Noyabrda hava günəşli, buludlu və yağışlı olmuşdur. Qrafikdə hər növ hava üçün gün sayı göstərilir. Qrafikə əsasən noyabrda 18 günəşli, 7 buludlu və 5 yağışlı gün olmuşdur. Ümumilikdə noyabrda neçə yağışlı gün olmuşdur? Əvvəldə dediyim kimi, yağışlı sütununa baxsaq, maksimum 5 gün olduğunu görərik. Deməli, noyabrda 5 gün yağışlı olub. Bu düzgündür.